gördük hörmətli tamaşaçılar. Rəssamınız xeyir. Gözlənilən gün gəlib çatıb, bu sevinc onunla bağlıdır. Yeni ilə bir gün qalmış dünya Azərbaycanlılarının əmrəli gününün astanasında Azərbaycanın 2018-ci il Breiving çempionunun adı biləcək. Bugün İctimai Televiziyanın efirində bizimlə olduğuna və verdiyi dəstəyə görə Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, o cümlədən Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə minnətdarlığımızı bildiririk. Bizim oyunlar bu il Dövlət Bayrağı Meydanı ərazisindən yayınlandı və buna görə buranın bütün əməkdaşlarına il boyu ərzində bizimlə olduqlarına görə minnətdarıq. Verilişimizin baş sponsoru bu il də NAR oldu. Maliyyə sponsorumuz Kapital Banka, böyük-böyük təşəkkürlər. Bugün müstəqil hakimlərimiz, baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və İctimai Televiziyada Biznes Azərbaycan verilişinin aparıcısı sahibkar Tamir Lambahavovdur. Xoş gəlmişsiniz. DJ pulti arxasında Maksim. Dəstək qrupumuz Flash qrupu üçün də. Proqramın aparıcısı və baş hakimi mən Fatih və bugünkü oyunda iki komanda iştirak edir. Bu Kapital Bank komandasıdır. Bir həftə əvvəl onlar Bilik Kubokunun sahibi oldular və yarım il bundan əvvəl NAR Kubokunun sahibi olmuş Göyçayın Full komandası. Azərbaycan çempionu olacaq komanda NAR-dan xüsusi hədiyyə qazanacaq. Bu prestij nömrələr və bir il ərzində Full 29 paketindən ürək istədiyi qədər istifadə edir. Bugün biz Breaking News-ə 2018-ci il Azərbaycan çempionunu müəyyən edirik. Azərbaycan çempionları qələbə rəmzi olan bu medalları sinəsinə taxacaqlar. Bugün biz 3 qələbəyə qədər oynayacaq. 3 dəfə qalib gələn komanda Azərbaycan çempionu olacaq. Əgər döyüşlər üzrə hesab 2-2 olarsa, bu halda bir əlavə suala ehtiyac duyacaq. Beləliklə başlayırıq və mən qırmızı masa ətrafına Göyçayın full komandasını dəvət edirəm. Cavid Məmmədov, Sevda Əmidova, Ceyhun Hüseynov, Cavidan Acıyev, Nəriman Əliyev və komandan kapitanı Səmid Hacıyev bayaq dediyim kimi bu il ərzində NAR kubokuna sahib oldular. Azca fərqli tərkibdə, amma eyni həvəslə bugün də Azərbaycan çempionu olmaq istəyirlər. Bir həftə bundan əvvəlki verilişə necə baxmışdınız? Orada da Kapital Bankın Bilik Kubokunun necə qazandığını gördük. Gəlin, yaşıl masa arxasına. Malik Ramazanzadə, Əşrəf Xoşabəyli, Emil Yusublu, Abbas Axundov, Rüstəm Babayev və komandanın kapitanı Cavid Bədəlbəyli bu ulduz heyəti ilə öz yerlərini yaşıl masa arxasında alırlar. Komandalara şərtlər aydındır. Bizim ilk döyüşümüz 0-0 hesabı ilə başlayır. Birinci xal. Birinci xal görə kimin olacaq? 1918-ci il dekabrın 27-sində Azərbaycan Xalq Cümhuriyyəti Hərbi Nazirinin 34 saylı əmri ilə orduda xidmət edən zabitlər qarşısında tələb qoyuldu. Bu tələbin qismən də olsa yerinə yetirilməsinə bir ay vaxt verilmişdi. Bir ay ərzində zabitlər əskərlərə necə əmir verməyi öyrənməli idilər. Vaxt. İlk saniyədə Kapital Bank komandası düyməni sıxır. Buyurun, kim? Çalışsın Abbas Axundov cavab verməyə. Siz soruşdunuz necə əmir verməyə? Azərbaycan dilində əmir verməyə. Bu bir ay ərzində yeni terminologiya öz yerini tapmalı və bütün əmirlər yalnız Azərbaycan dilində verilməyə başlamalı idi. Düz buyurursunuz, tamamilə doğrudur. Yeri gəlmişkən bu günləri sizin bəxtinizə eynən bir həftə bundan öncəki hadisə gəldi. Düyməni ilk sıxanda... Mən də elə onu demək istəyirdim, Fatih. Bəli. Səsi gəlmədi, hə? Bəli. Sizə gəlmədi səsi. Bəli. Amma tamaşaçılar eşitdi, əmin ola bilərsiniz. Arxayın ola bilərsiniz ki, bundan sonra da eşidəcəksiniz. Düymələri yoxlamaq istəyirsinizsə, buyurun. Bəli, yaşıl masa üçün vaxt. Və qırmızı masa üçün vaxt. Dostlar, mən sualı verdim, amma ənənəni yerinə yetirmədim. Bizim bütün tamaşaçılarımızı Azərbaycan Xalq Cümhuriyyətinin bu il qeyd etdiyimiz 100 yaşı münasibəti ilə ürəkdən təbrik edirəm. Növbəti sual bir xal dəyərində.
İran hökmdarı Fətəli Şah Çar Rusiyasına məğlub olduqdan sonra belə demişdi. Əşi, şor sudu kimə lazımdı o? Fətəli Şah şor su dedikdə haranı nəzərdə tuturdu? Vaxt. Bu dəfə yaşıl masada five start, düymə sıxan masa arxasında qalmaq üçün 4-ci nişanla imtina edir. 20 saniyə narın dadısı full komandasındadır. Şeron duzdu. Bildi. Xəzər duzmuyor. Xəzər olmaz ki. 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 Fətəli Şah şor su dedikdə haranı nəzərdə tuturdu? Şor su sözün farsça desək abşeron çıxır. Aha. Ona görə abşeron. Yox, Xəzər dənizli. Hesab. Bu eşidirəm sizi, buyurun. Xəzər onsa İrana düşürdü da. Astara bölünüb, Astara çayı üzrə. Astaranın cənubu Xəzərə düşür. O İrana var idi. Astaranın şimalı Azərbaycana düşüb da. Başa düşüm, indi İran hökmdarına bunu necə deyək o vaxt ki İran hökmdarına? Növbəti sual 2 xal dəyərində. Hansı Avropa hökmdarının qardaşının ləqəbi Pedro səyahətçi idi? Vaxt. Eşidirəm sizi, Cavid. Cavidan. Henrik Mariplavetil var, Henrik üzücü, səyahətçi. O heç vaxt dənizdə olmayıb, məncə sponsoru qalıydı. Henrik Mariplavetil, Henrik üzücü, Henrik dənizçi. 2-1. Doğrudur. Daha bir sual var, yenə bir xal dəyərində. Hansı komanda idman növünə hazırlaşarkən Josh Dean və dostları cipin üstündə oturub böyük çubuqlardan istifadə edirdilər? Vaxt. Kapital Bank kim? Abbas Axundov. Hı-hı. Bu Polo'dur. Yox. Sizi komanda itirir 19 saniyə fullu üçün. Bu da çöfkən bizdə gedir. Ondan şey var, Finusda polo var, Cifirsə motobol var. Xokey ola bilər. Asıl hündürdədir, maşının üstündə. Xokeydə keçəydi, silirlər yeriyə. Yox. Meydandır. Körlük. Körlük ola bilər. Beyzbol falan ola bilər. Eşidirəm sizi. Sualı zəhmət deyilsə, Ceyhun üçün təkrarlayın. Ceyhun, hansı komanda idman növünə hazırlaşarkən Josh Dean və dostları cipin üstündə oturub böyük çubuqlardan istifadə edirlər? Bəlkə kriket? Yox, bu fillərlə polodur. Bu sadə polo deyil, fillərlə polodur. Ciplər fillər rolunu oynayırdı və iri çubuqlar isə polo çubuğu rolunu. Növbəti sual yenə bir xal dəyərində ola bilməyəcək, iki xal dəyərindədir. İdman haqqında bir kitabda yazılıb ki, 20-ci əsrdə antik dövrdən fərqli olaraq müharibə və olimpiya oyunları arasında münasibət dəyişikliklərə uğrayıb. Müəllif bununla bağlı hansı misalı çəkir? Vaxt. Kapital Bank kim cavab verir? Əşrəf Paşabəyli. Buyursun. Əvvəllər belə idi ki, olimpiya vaxtında müharibə eləmirdilər. İndi isə belədir ki, müharibə vaxtında olimpiya oyunlarını keçirmirdilər. 3-2. Hesabda irəli çıxdınız. Əşrəfin sayəsində hesabda irəli çıxdınız. Amma etiraf eləyək ki, burada indi Əşrəfin hesabına oturmamışsınız. Malikin cavabı ötən həftə məni valeh etdi. Bəli. Faktiki olaraq sizi bura o gətirdi, yox? Bizi də valeh etdi Fatih. Çünki komandada başqa heç kəs ən azından o terminin necə səsləndiyini bilmirdi. Ona görə də oradan da biz hamımız Malikə təşəkkür edirik bu belə dərin bilikləri üçün. Malik, bəs siz harda eşitmişdiniz bu termini? Mən səhv etmirəmsə yayda oxumuşdum bir məqaləni. O İslandiya haqqında idi. Uh-huh. Və oradan bir ingilis dilində idi və orada yadıma qalan bir bir sətir yadıma düşdü. Uh-huh. Orada yazılmışdı ki, "As an alternative to Danish hygge." Yəni Daniyadakı olan hüqqəyə alternativ kimi. Və ondan sonra da artıq yadımda qaldı ki, okey, hüqqə sözü var, ona baxdım nədir və nəticədə belə bir şey. Gördünüz, ona görə yayda da olsa, indi qışda bilmirəm, amma yayda da olsa oxumaq lazımdır, hörmətli tamaşaçılar, ki bizim suallara cavab verə biləsiniz. Çünki yayda oxuyanda gəlib qışda sonra Azərbaycan çempionu ola bilərsə. Bir xal oynanılır. Yaponlarla müharibə zamanı Amerikan komandirləri əskərlərə sahilə balıq qulağı toplamağa getməyi qadağan etmişdilər.
Bir bölük komandir isə deyirdi, evə apara biləcəyiniz ən yaxşı suvenir, o fikrini necə tamamlayırdı? Vaxt. Kapital Bank komandası ilk saniyə kim cavab verir? Kim? Suala Malik Ramazanzadə cavab verməyə çalışacaq. İlk saniyədir. Görünür təhlükəli idi, ona görə o da deyirdi ki, evə ən yaxşı aparacağınız suvenir elə özünüzdür. 4-2. Düppələm düz. Doğrudan da sahildə balı qulağı yığmaq çətin idi. Təhlükəli idi ən əsası. Və əskərlər dünyasını dəyişə bilərdilər deyən o deyirdi ki, bir dəqiqə evə özünüzü suvenir aparın, bəsdir. Növbəti sual Kapital Bank komandasını qalib edə bilər. Amma full məncə buna icazə verməz. Səmid, bir dəfə bir tələbə Reygana deyir, sizin yaşıdlarınız kompüter, reaktiv təyyarə və televiziyaya adi bir şey kimi baxan bizi anlamaq iqtidarında deyil. Reygan isə onunla razılaşır, bəli, bizim vaxtımızda belə şeylər yox idi. Lakin məhz mənim yaşıdlarım, fikri bitirin, vaxt. Göyçayın full komandası düyməni sıxıb, ilk saniyə. Onları ixtira eləyib. Risk edirdiniz, doğruldu. 3-4. Göyçay komandasını, Göyçayın full komandasını kim dəstəkləyir? Bəs kim Azərbaycan çempionu kimi Kapital Bankı görmək istəyir? Bir sualım var bir xal dəyərində. Kapital Bank cavab versə döyüşün qalibidir, siz cavab versəsə hesab bərabərləşdirirsiniz. Məzəli faktlarla zəngin olan saytlardan birində kədər hissi ilə deyilir ki, çerofobiya adlı bir qorxu var. Bəs çerofobiya nədən qorxudur? Vaxt. Kapital Bank. Malik Ramazanzadə cavab verməyə çalışacaq. Yəqin elə kədərin özündən qorxmaqdır. Xeyr. Komanda sizi ilk saniyədə itirir, 19 saniyə full üçün. Uşaqlar, zarafat ola bilər zarafatdan. Məzəli bir şeydir. Hə, zarafatdan ola bilər. Kədərli bir faktor. Başqa sonra. Kədərli bir faktor. Zarafatdan qorxan adam uşaq kədərlidir. Başqa bir şey. Yox, dedi onunla kədərli faktor. Sözün özündən, kərofobiya sözün özündən. Yox, yox, yox. Demək yox, qorxmaq. Gülməkdən zaddan. Şər, şər. Eşidirəm sizi, Səmir. Kim cavab verəcək? Özüm cavab verəcəm, zəhmət edin, təkrarlayın. Məzəli faktlarla zəngin olan saytlardan birində kədər hissi ilə deyilir ki, çerofobiya adlı bir qorxu var. Çerofobiya nədən qorxudur? Olsun ki, kədər hissindən. Kədərdən yox. Yox, eyni şey dedilər də. Kədər yox, kədər hissi. Şənlənməkdən qorxudur. Deyəsən, sizdə çerofobiya var. Siz qorxursunuz ki, birdən doğru cavab verib sevinərəm. Növbəti sual iki xalla sizi sevindirə bilər. Londonun Highbury stadionunun azarkeşləri öz emosiyalarını çox vaxt göstərmirdilər. Buna görə də stadion adı ilə qafiyələnən bir ləqəb alıb. Hansı? Vaxt. Kapital Bank kim cavab verir? Gözəl bir təsadüfdür ki, Əşrəf Arsenal fanatıdır. Ona görə çalışsın, o cavab versin. Ümid edirəm ki, düzgün cavab verəcəm. Qəbristanlıq. Yox. Səhv cavab verib, masadan qalxırsınız. 19 saniyə Göyçayın full komandası üçün. Onlar göstərə bilmirdilər də. Yəni ki, onlar... Bəlkə... Tarıxdırıcı yoxsa... Tarıxdırıcı deyəsə vaxt sevimlilər. Səmid. Sualı... Sizin üçün təkrarlayın. Londonun Highbury stadionunun azarkeşləri öz emosiyalarını çox vaxt göstərmirdilər. Buna görə də stadion adı ilə qafiyələnən bir ləqəb alır. Okey, olsun qəbristanlıq deyəsə ingiliscə cemetery-dir. O olsun elə o söz, cemetery. Yo, dedim axı o deyil. O deyil. İkinci dəfə də təkrar edirsiniz onların cavabını. Öz oyununuzu oynayın dostlar. Orada stadion olmağına baxmayaraq elə sakitçi olur ki, kitabxana yoxşadılar, library. Növbəti sual 3 xal dəyərində və mən o sözü demək istəmirəm. Diskvalifikasiya ümid edirəm olmaz, Azərbaycan çempionu müəyyən olunur. Zalda Göyçayın full komandasının azarkeşlərinin səsi gəlmir, ha? Bəs Kapital Bank komandası? Bu dəstək görəsən... Görəsən, cərimə skamyasındakı oyunçular üçündür, yoxsa masa arxasındakılar üçün? Hər ikisi üçün. Onda səsiniz gəlsin.
Belarus mətbəxinin 300-dən artıq xörəyinin tərkibində həmişə təkrarlanan ingredient hansıdır? Vaxt. Kapital Bank. Ümid edirəm ki, söhbət kartofdan gedir, Fatih. Düzdür, 7-3. Bu sizin ilk qələbənizdir. Bundan başqa 3 qələbə lazımdır ki, siz full komandasının əlindən Azərbaycan çempionu adını alasınız. Bundan sonra 2 qələbə lazımdır. Cəmi 3 döyüşün qalibi olacaq komanda Azərbaycan çempionu adlanacaq. Hələlik Kapital Bank komandası bu ada daha yaxındır. Gəlin, ikinci döyüşə keçək. O döyüşdə də hesab 0-0. İlk sual bir xal dəyərindədir. Hansı unikal məsələnin həlli üçün yaradılmış Vasxod 2 kosmik gəmisini əvvəlcə Vıxıd adlandırmaq istəyirdilər? Vaxt. Yaşıl masada işıq yandı. Suala Abbas Axundov cavab verməyə çalışır. Eşidirəm onu. İlk saniyədir. Açıq kosmosa insanın çıxması. 1-0. Bu ilk doğru cavabınız idi. Daha 4-ü lazımdır. Döyüşün qalibi olmaq üçün. Ardıcıl olarsa və rəqibləriniz sizi belə deyək, ötə bilməsələr bu məsələdə, bu halda döyüşün qalibisiniz. Növbəti sual bir halda yerində. 1991-ci ildə Argentinada Avstral valyutası dövriyyədən çıxarıldı. Bəs bundan sonra bir çox diribaş Argentinalılar xarici ölkələrdə Avstralı hansı valyuta adı altında sırmaq istəyirdilər? Vaxt. Yaşıl masada işıq yanıb. Kapital Bank. Kim? Malik Ramazanzadə. Avstraliya dolları kimi. Düzdür. Avstral adı bir çox insanları çaşdırmışdır. Hesab dəyişdi. 2-0. Yenə bir sual, yenə bir xal dəyərində. Səmid, bu adətin başqa adları xəspuşluq, çıpıtma, hırsızlıq, sirqətdir. Söhbət nədən gedir? Vaxt. Yaşıl masada işıq yanıb. Buyurun, kim cavab verir? Okey, Abbas Axundov cavab verməyə çalışacaq. Fərz edək ki, Novruzda papaq atmaq. Xeyr, o deyil. Komanda sizi itirir. 19 saniyə full üçün. Qulaq hırsız yazmaq nə çox deyil. Beyin oğurlaması da. Beyin oğurlaması da. Beyin oğurlaması. Beyin oğurlaması da. Beyin oğurlaması da. Qız qaçma da. Adət deyil. Beyin oğurlaması da. Adət deyil. Qız qaçma yox. Qız qaçma adət deyil. Beyin oğurlaması da adətdir. Qız qaçma adət deyil. Atası verməyəndə qaçır. Bizim kətdə adətdir. Çaydan. Nəsə qızğın müzakirələr gedirdik. Bəli, əsas səbəblər Cavidan da onun üçün də sual təkrarlayım. Cavidan, bu adətin başqa adları xəspuşluq, çıpıtma, hırsızlıq, sirqətdir. Söhbət nədən gedir? İki versiyamız var, bəlkə də iki səhv, tamam olsun, bəyin oğurlaması. Düppələm düz versiyadır, düppələm düz versiyadır, 2-1. Cavidan, mən düz xatırlayıram ki, siz hələ ailə qurmamısınız bildiyim qədərilə. Bəli. Subaysınız. Bəli. Cavid, sizin toyunuzda isə biz iştirak etdik, amma mən biraz tez getdiyim üçün görmədim. Sizin toyda necə bəyin oğurlanması oldu? Xeyr, xeyr. Olmadı, o da olmamışdı. Olmadı. Dostlar, növbəti sual bir xal dəyərində. Hansı rus səyyahının əcdadlarından biri deyilənlərə görə Şotland muzlusu olub, Joltay Vod döyüşündə kazaklara əsir düşmüşdü? Vaxt. Kapital Bank. Mikluha Maklay. İlk saniyədə. Risk etdiniz və doğruldu. 3-1. 3-1. 3-1. Növbəti sual bir xal dəyərində. Yazıçı Evelyn Waugh qəhrəmanı olan xanım jurnalisti Donuzla müqayisə edirdi. Bəs o, bu jurnalistin məqalələrinin populyar olması üçün məharətlə axtarıb tapdığı qalmaqallı faktları nə ilə müqayisə edirdi? Baxdım. Kapital Bank komandası, buyurun. Trüfillə. 4-1. Doğrudur. O qalmaqal yaradacaq faktları sanki palçığın içindəki trüfillər dombalan kimi axtarıb tapırdı. Növbəti sual yenə bir xal dəyərində. Nobel Komitəsinin katibi Stephen Normack xatırlayır ki, birisi fizika üzrə mükafatı alan iki alimə zəng vuranda məlum olub ki, hər ikisi eyni restorandaymışlar. Sən demə, onlar hər il görüşüb bunu qeyd edirmişlər. Nəyi? Vaxt. Göyçəyin full komandası cavab hazırdır deyəsən. Ceyhun. Eşidək onu. Onlar Nobel mükafatını almamasını, yəni
verilməməsinə onlara qeyd edirdilər. Hər il yığışırdılar, bunu qeyd edirdilər. Onlar bilirdilər ki, onlara verilməyəcək. Onu yəni... Tamamilə doğrudur. 4-2. Suala doğru cavab verdiniz. Bravo. Hesab arasında fərq azaldı. Ümid edirəm növbəti sualda da eyni itiliyi göstərəcəksiniz. Tez olun, tez cavab verin və 4 xala tez çatın. Səmid, Norveç, Almaniya və İngiltərə tədqiqatçıların araşdırmaları müəyyən edib ki, siqaret çəkən insan gündə heç olmasa 3 pomidor yesə, onun ağciyərləri daha gec sıradan çıxacaq. Məlumdur ki, siqaret çəkmək onsuz da məsləhət görülmür. Bəs bu araşdırmada daha nə etmək məsləhət görülmür? Vaxt. Yenə Göyçayın full komandası. Sevda. Pomidoru çox yeməmək. Yox, ilk saniyədə səhv cavab sizi itirdik. Kapital Bank düşünür. Əslində, bəlkə onda bağlı bir şeydir. Çox yemək, badik. Pomidoru 3 dənə. Yəni... Onu dedilər də oxşar bir şey dedilər. Başqa? Yo, çox, başqa. Nə, müzakirə eləyin. Sən pomidor yeyirsən, onun da hansısa bir fəsadı var da. O fəsad nə ola bilər? Belə yox, bir şeydir. Yox, bu ki, siqaret tərəfinə gedək. Yəni, siqaret çəkmək və azaldılar, nə bilim. Nə basın əsəs ki, nə eşidirəm siz Cavid. Fatih, zəhmət deyilsə təkrar edin mənim üçün. Norveç, Almaniya və İngiltərə tədqiqatçılarının araşdırmaları müəyyən edib ki, siqaret çəkən insan gündə heç olmasa 3 pomidor yesə, onun ağciyərləri daha gec sıradan çıxacaq. Məlumdur ki, siqaret çəkmək onsuz da məsləhət görülmür. Bu araşdırmada daha nə etmək məsləhət görülmür? Bəlkə pomidor yeyəndən sonra siqaret çəkmək. Yox, burada deyilir ki, pomidoru keçupla əvəz etməyin. Növbəti sualın dəyəri 2 dəfə artır. Mən bu arada bütün siqaret çəkən tamaşaçılarımızdan xahiş edirəm ki, tezliklə bu vərdişlərini tərk etsinlər. Növbəti sual 2 xal dəyərində. Atlar okeanda şeirində xoşbəxtlik gətirməli olan, lakin gətirməyən çoxlu sayda nədən danışılır? Vaxt. Dəniz atını alır. Göyçayın full komandası hesabı bərabərləşdirməyə çalışır. Nəriman. Nəriman, eşidirəm sizi. Atını alır. Atını alır. 4-4. 4-4. Tamamilə doğrudur Nəriman. Hesabı bərabərləşdirə bildiniz. İndi bir sualda da düyməni vaxtında sıxın və vaxtında cavab verin. Növbəti sual yenə bir xal dəyərində. Bu döyüşün qalibini müəyyən edəcək. Bu sualı mən istəyirəm müstəqil hakimlərimiz seçsin. Siz bunu ilk dəfə edəcəksiniz. Odur ki, gəlin sizinlə edək. Tamirlan müəllimin seçdiyi sual budur. Diqqət. Sual. Ən möhkəmi şəffafdır. Şəffaf beyazdan təxminən 2 dəfə möhkəmdir. Boz möhkəm deyil, çünki tərkibində su var. Söhbət nədən gedir? Vaxt. Kapital Bank düyməni birinci sıxdı. Eşidirəm. Kim? Malik çalışsın, cavab versin. Buyursun. Bəlkə söhbət almazdan gedir. Yox. Komanda sizi itirir. 19 saniyə full üçün. Məcdu nə yəni? Sıraq bu. Belə ev işi. Belə ev işi. Ən möhkəmi. Serin maddı beynin tərkibində sarı maddı var. İkisinin belə ev işi. Soyu serin işi. Bu yaxşı bir yerdir. Şəffaf versiya. Şəffaf ağ və boz. Ağ var da beyin işi var. Şəffaf boz bir jitkiz də. Orda başqa sonra başqa nə versiya var? Mənim hansı maddı? Başqa hansı maddı? Zaten nəsə. Sən nədir ki? Sən nədir ki? Super fürsət yaranın. Baxın, bax, indi hesabda irəli çıxa bilərsiniz. Lap dəqiq desəm, döyüşün qalibi ola bilərsiniz. Bəli, Ceyhun üçün zəhmət deyilsə təkrarlayın sualı. Ceyhun, ən möhkəmi şəffafdır. Şəffaf beyazdan təxminən 2 dəfə möhkəmdir. Boz möhkəm deyil, çünki tərkibində su var. Söhbət nədən gedir? Bəlkə söhbət beynin ağ və boz maddələrindən gedir. Beyində, yəni biz bilirik ki... Mən bildim sizin beyninizə nə gəlib, amma bu doğru deyil. Doğru cavab buzdur. Və sizin üçün bu bir xal donur, çevrilir olur iki xala. İki xallıq növbəti sual isə belədir. Normandiyaya desant çıxaran müttəfiq qoşunları Fransa dəmir yollarında 600 obyekti məhv etməli idilər. Bəs bu əməliyyat hansı heyvan adını daşıyırdı? Baxdım.
Belə midir? Gəlib nə stap? 300 dağ. 300 dağ. Niyə, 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 niyə? Dağda da 300 dağ. Sizdə başqa nə var? Başqa, başqa, başqa. Dəmir yolunda 300-ün çıxması. Dəmir yolu nədir? Necə deyirsən? Gedir. Başqa? Demal. Belə gedib köstəbək bəlkə, köstəbək. Köstə var, vur, vur. Səmi də eşidirəm. Cavidan, Cavidan. Desən çaşmasa ölkən içəridən dağıtmalıdır da. Orda ən məşhur heyvan məncə ovuddur. Azərbaycan adını bilmirəm. Məncə ovud. O da içindən yiyir qaçır. O deyil. Kapital Bank düşünür. Soxulcanda ki, soxulcan. Soxulcan balacaqdır. Vurub fikirləşir. Cavid, sizdə hansı versiya var? Fatih, zəhmət deyilsə sualı təkrar edin. Normandiyaya desant çıxaran müttəfiq qoşunları Fransa dəmir yollarında 600 obyekti məhv etməli idilər. Bu əməliyyat hansı heyvanın adını daşıyırdı? Bəlkə onlar necəsə yerin altından edirdilər bunu, ya bilmirəm, köstəbəkdir bəlkə bu. Baxın, bu diversiya nəticəsində Alman qoşunlarına yardım çox ləng gələcəkdi, tısbağa kimi. Göyçəkdə bu versiya var idi, niyə səsləndirmədilər bilmirəm, düyməni də Nəriman onlar üçün qazanmışdı. Növbəti sual, 3 xal dəyərində, diqqət. 1965-ci ildə ilk Amerikan qadının kosmosa uçuşundan 20 il əvvəl astronavt obrazında satışa buraxılan gəlincik hansıdır? Baxd. Kapital Bank komandası? Əşrəf Paşabəyli. Güman edək ki, bu Barbie-dir. 7-4! Kapital Bank komandası ikinci ardıcıl qələbəni əldə edir. Bu deməkdir ki, Kapital Bank komandası indi bu döyüşün qalibi kimi öz yerlərində qalırlar və daha bir döyüşün qalibi olarlarsa bu halda çox gözəl bir fürsət yaranır ki, Azərbaycan çempionu adını daşımaq şərəfini yaşasınlar və bu medalları öz sinəsinə taxsınlar. Amma bu birazdan bilinəcək. Musiqili time-out-dan sonra. Musiqili time-out-u isə bugünkü qonağımız Dilarə Kazımovadır. Neyniyim, dərd ilə həm dəm olmuşam. Neyniyim, dəm olmuşam. Neyniyim, əhvalı hər dəm olmuşam. Neyniyim.
Salam hörmətli tamaşaçılar, İctimai Televiziyanın efirində Brain Ring-ə baxırsınız və verilişimizin baş sponsoru NAR-dır. NAR bu günləri Azərbaycan çempionu olacaq komandaya xüsusi hədiyələr hazırlayıb, bu xüsusi NAR paketləridir. Mən öz növbəmdə NAR-ın full paketlərindən sizə də tövsiyə edirəm. İş onları ki, əla qiymətə danışır dəqiqələr və mobil internet istəyirsinizsə, full yazıb 777-yə göndərin. Hər birinizin tələblərinə uyğun full paketləri NAR-dadır. Maliyyə sponsorumuz Kapital Bank sərverişli şərtlərlə kredit məhsulları təklif edir. Kredit istəyirsinizsə, Kapital Bankın filiallarına gedin. Yetər ki, maaş və pensiya kartınız Kapital Bankdan olsun. Ətraflı məlumat Kapital Bank az saytında. Bugün bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olan NAR şirkətinin İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və İctimai Televiziyada Biznes Azərbaycan verilişinə başçısı sahibkar Tamirlan Vahavovdur. Hal-hazırda qırmızı masa arxasında Göyçayın full komandası, yaşıl masa arxasında isə Kapital Bank komandası əyləşib. Onlar Azərbaycan çempionu adı uğrunda mübarizə aparırlar və mən hatırladım ki, Azərbaycan çempionu olacaq komanda NAR-dan bir il ərzində full paketləri ilə danışmaq üçün prestij nömrələr qazanacaq. Çox rahat, çox gözəl və çox sərfəli. Dostlar, bu yerdə mən istədim, hatırladım ki, bizim komandamız, yəni Səmidin bayaqdan bəri müstəqil hakimlərimizə bir müraciəti var. Buyurun. Masaları dəyişmək olarmı? Fadəyim, burada bir məsələ var da, yəni rəqib komandanın sözü keçərlidir burada, yəni qanunlara. Əlbəttə, görə onların etirazı olarsa... Onda gəlin bu... birinci onları işidə görək, çünki məna kəsir. Bizim heç bir etirazımız yoxdur. Bizim də etirazımız yoxdur. Onda dəyişə bilərsiniz yerinizi. Bunu tez etməyə çalışın. Xatırladım ki, iki döyüşün qalibi olub. İki döyüşün qalibi olmuş komanda Kapital Bank'dı. Full, Göyçayın full komandası indi də qalib olarlarsa, onda üçüncü döyüşdən olan qələbəsini əllərindən aldıqları üçün bir qədər qələbə çətin olacaq Kapital Bank üçün. Yox, Kapital Bank komandası indi qalib gələrsə, bu halda başa düşdüyünüz kimi Azərbaycan çempionun adı bəlli olacaq. Amma bu döyüşdən öncə mən istərdim ki, NAR sizə 4-ci nişanını hədiyə etsin. Hansı düymə sıxana bilmirəm, amma mən vaxt deyəndə düyməni birinci kim sıxsa, o bir dəfə sonra fight start edir, bu 4-ci nişandan imtina edir və masadan qalxmaya bilər. Diqqət, vaxt. Yaşıl masada Nəriman 4-ci xidməti qədər sürətli oldu və NAR-ın 4-ci nişanını qazandı. Gəlin görək, gəlin görək. Gəlin görək, onlar bu döyüşlərə qalib gələ biləcəklərmi? Amma tamaşaçılarımız üçün də NAR-ın Twitter hesabında bir sürprizimiz var. Hal-hazırda NAR-ın Twitter hesabına daxil olub, orada yerləşdirilən sualı birinci cavablandırın və əgər bu siz olsanız, onda hədiyə qazanın. NAR-dan super hədiyə var. Bizim hədiyəmiz isə Azərbaycan çempionu adıdır. Azərbaycan çempionu adını görəsən, NAR kubokunun sahibi olan Göyçayın full komandası qazanacaq, yoxsa Bilik kubokunun sahibi Kapital Bank komandası. Hesab 0-0. Bir xal oynanılır. Bir partizan dəstəsinin üzvləri arasında hamının sevdiyi keçi də var idi. Bir dəfəsində o faşistə kəllə vuraraq partizan Razumovskinin həyatını xilas etmişdi. Bir neçə il sonra bu keçi görünməmiş bir haqq əldə etdi. Razumovski ilə yanaşı orada iştirak etdi. Harada? Bax. Kapital Bank ilk saniyədə düyməni sıxır. Abbas Axundov. Paradda iştirak eləmişdi. Yəni ki, ikinci dünya müharibəsinin ikinci dünya müharibəsində SSR-in qələbəsinə həsr olmuş hərbi paradda iştirak etmişdi. 1-0. Nə masanın, nə düymənin fərqi yoxdur. Doğru cavabın əhəmiyyəti var. İlk xalı bu döyüşdə Kapital Bank qırmızı masa arxasında qazanır. Qırmızı masa arxasında. Nəriman, bilmərim tanıyırsınız, yox Aşıq Vali. Aşıq Vali Dərbənddə Aşıq Zərniyarın məşhur olmasını və onun dəyişmədə 39 aşığa qalib gəldiyini eşidib, ora yollanır və ona qalib gəlib, aşığın sazını mükafat kimi əlindən alır. Amma o, Dərbənddən gətirdikləri siyasında sazı ikinci yerə qoyurdu. Bəs birinci yerə, vaxt. Qırmızı masada ikinci dəfə işıq ardıcıl yanır. Əşrəf Paşabəyli cavabına çalışır.
Gəlin ümid eləyək ki, o gedir həmin o aşıq qadına da aşıq olur, onu sevir və onu da gəlin kimi gətirir öz evinə. Əşrəf, siz nələr bilirsiniz? 2-0! Doğrudan da Zərniyar xanım aşıq idi. Komandası da, zaldakı tamaşaçılar da Əşrəf, Əşrəf çağırır. Növbət sual, bir xal dəyərində. Kimin həyat yoldaşı iddia edirdi ki, siyahıya düşmək üçün ya pul ödəməliydin, ya da ki, qiymətli daşlar verməliydin? Vaxt. Kapital Bank komandası ilk saniyə kim cavab verir? Cavid? Bəlkə şimdiden həyat yoldaşı belə pis danışırdı öz həyat yoldaşı haqqında. Deyirdi ki, o əslində yaxşı niyyətlə deyil, pula görə, qiymətli daşlara görə belə edirdi. İndi pis ya yaxşı, şimdi özü qərar verəcək. Doğru cavabdır, 3-0. Növbəti sual yenə bir xal dəyərində. Səmid. Axı sizin azarkeşləriniz də zaldadır. Axı bu günləri Göyçayda İctimai Televiziyanın müxbiri ilə biz danışdıq. Onların hamısının xəbəri var ki, bugün sizin komanda oynayır. Onlar hamısı bu günləri küçələrdə adam tapılmır, hamısı televizor qarşısındadır. Onlar sizin qələbənizi çox gözləyirlər, ha? Çalışacaq qələbəni gətirək. Bir də sizin əfsanəvi kapitanınız da bizə bu günləri əskərlikdə baxır. Əskərlikdədir, bəzi onun sağ-salamat qayıtmanı diləyir ona və əgər qalib gəlsə, əlbəttə ki, onu həsr eləyəcəyik. Getdik. Əfsanəyə görə, Safo qarşılıqsız sevgi səbəbindən özünü dənizə atır. Bəs bu əfsanəni Rus ədəbiyyatına ilk dəfə kim gətirib? Vaxt. Qırmızı masada işıq 4-cü dəfə ardıcıl yanır. Kim cavab verir? Malik Ramazanzadə cavab verəcəm. Buyursun. Yəqin ki, Kramzindir və o əsər sonra onun Bedna Eliza, yəni Yazıq Liza əsərində bu əfsanə Rus versiyası əmələ gəldi. 4-0. Tamamilə doğrudur. Tamamilə doğrudur. Nəriman, nə məsələdir? Niyə alınmır? Axı, sizdə də bu versiya var idi. Mən eşitdim ki, düyməni sıxırdınız. Yoxsa versiya yox idi, yoxsa düyməni sıxmırdınız. Bu versiya yox idi. Bu suala düzgün cavab bizdə yox idi. Ola bilər ki, növbəti sual həlledici olsun və Kapital Bank komandası bu suala doğru cavab versə, Azərbaycan çempionu adını qazanır. Bilik kubokunun sahibi Kapital Bank, Nar kubokunun sahibi Narın Göyçayın daha doğrusu Full komandasına qarşı. Karilyon musiqi aləti adətən çoxlu sayda iplər bağlanmış mexanizmdən ibarət olur. Bəzən iplər klavişlərlə əvəz olunur. Bəs bu musiqi aləti hansı 23 elementdən çıxan səslər vasitəsilə ifa olunur? Vaxt. Göçəyin full komandası eşidirəm. Cavid. Buyursun. Karelyon kolokol olmalıdır da, kolokollar. Zənglər. Düzdür, 4-1. 4-1 hesab arasında fərq azalır. Yenə bir sualım var. Daha bir kal qazana bilərsiniz. Bu təzə çəkilən Cumanci filminə baxmısınız mı? Baxmısınız. Cavid, siz baxmamısınız? Köhnəsini izləmişəm sadəcə. Yeni çəkilən Cumanci filmində isə qəhrəmanlar cəngəlliyə düşürlər. Onların hər birinin qolunda 3 zolaq peyda olur. Bu zolaqlar nələrin sayını bildirirdi? Vaxt. Kapital Bank komandası. Yenə çalışsın Malik cavab versin. Malik sizi buracan gətirdi. İndi də doğru cavab verərsə sizi Azərbaycan çempionu edəcək. Məlumdur ki, Cumanci oyundur və hər bir və çoxlu oyunlarda elə bir şey olur ki, hər oyunçunun bir dəfə ölmək, yəni can vermək imkanı olur və o zolaqlarda onların canlarını bildirir. Canlarının sayı. Tamamilə doğrudur. 5-1. Malik Ramazanzadə, Şirin Paşabəyli, Emin Yusublu, Haba Saxundov, Rüstəm Babay və komandan kaptanı Cavid Bədəlbəyli Göyçayın full komandasını darmadağın etdilər. 3-0. İnamlı qələbə ilə onlar Azərbaycan çempionu oldular. Azərbaycan çempionu adını daşıyan komanda medalları sinəsinə taxmalıdır. Buyurun, bu medallar sizindir. Bu andan etibarən 2018-ci il Azərbaycan çempionu Kapital Bank komandasıdır. Sizin hədiyələr həm də nardandır. Prestij nömrələr və bir illik full 29 paketləri qazanırsınız. Eyni zamanda bizim müstəqil hakimlərimizə Azərbaycan çempionluğun adı müəyyən olunan bu oyunda bizimlə olduqlarına görə təşəkkür edirəm. Mərhum edirəm, ədaləti pozmadım. Çox gözəl oyun oldu. Bütün yarımız çox gözəl keçdi.
və inanıram ki, tamaşaçıların da bizim kimi eyni görüşlərdir ki, heç bir ədalətsizlik baş verməyəcək. Onda belə deyək də, 2019-cu ildə görüşərik, hə? İnşallah, padişah. Görüşərik, salamat qalın. Biz isə görüşümüzə gələn Dilarə Kazımovanı yenidən eşitmək istəyirik. Estaba llamándome Muéstrame el camino que yo voy Oh yeah Tú eres el man y yo soy el metal Vivo y cercano y yo soy el man de plan Solo con pensarte se acelera el pulso Ya, ya me está costando y me está lo normal Todo mi sentido va viniendo más Es el que un hermano es sin apuro Despacito Puedo respirar tu fuera despacito Deja que viejos a sonrito Para todo quien estás conmigo Despacito Puedo respirar fuera despacito En mi paradisa laberinto Aquí te bueno es manuscrito Sandalo, esta caminando, sabes que te conozco con mi tene bamba, sabes que se pide y se tiene cambio bamba, pasito, pasito, todo suavecito, que se me está pegando poquito, poquito, dame, dame besas, tú me das de dresa, y camino con pie y cabeza, pasito, pasito, suave, suavecito, que se me está pegando poquito, poquito, es que no me dresa, en el camino reza, pero el camino da gente que reza, pasito, pasito, suave, suavecito, que se me está pegando poquito, Despacito, puedo respirar fuerte despacito Deja que diga cosas a un rito Para que nene estás conmigo Despacito, puedo respirar fuerte despacito Tiene paredes, laberinto